İzləyicimiz yenə bizə 11 gətirdi. Yığacağıq göy rəng korpusa və ondan əvvəl XR modelini yığmışdıq. Müştərimiz üçün gəlib götürəcək. Bunu da yığıb hazır vəziyyətini göstərəcəm sizə. İnşallah qəşəng alınır. Və söktük. Telefon heç vaxt təmirdə olmayıb. İlk biz söktük telefonu. Və bu da hazırdır. Heç burada durma. Git onun yanına.